We have been working for many years to help foster that development here. I believe that Bizim ölkəmiz uzun illər Azərbaycanda vətəndaş inkişafının, cəmiyyətin yaradılmasına və inkişafına öz dəstəyini və köməyini göstərmişdir və bu istiqamətdə hesab edirəm ki, müəyyən işlər görülür və mühüm işlər görülür, amma əlbəttə ki, hələ görüləsi işlər var və ABŞ hökuməti bu istiqamətdə öz dəstəyini və diqqətini göstərəcəkdir. Bunu ABŞ dövlət katibinin köməkçisi Eric Rubin bildirdi. Prezident İlham Əliyev və Xarici İşlər naziri Elmar Məmmədyarovla görüşən dövlət katibinin köməkçisi Bakı səfəri haqqında jurnalistlərin suallarını cavablandırdı. O bildirdi ki, görüşlərdə iki ölkə arasında strateji, ticari, Azərbaycanda demokratiya və vətəndaş cəmiyyətinin inkişafı kimi məsələlər müzakirə olunub. Eric Rubin ABŞ-İran münasibətləri haqqında da danışdı. We are making progress in convincing the Iranian government İran hökuməti ilə bu istiqamətdə müəyyən irəliləyişin əldə olunmasına nail olmuşuq və biz onlara izah eləyə bilmişik, başa sala bilmişik ki, İran öz iqtisadiyyatını inkişaf elətdirməkdə müsbət burada irəliləyişə nail olmağa haqqı var və İranın nüvə enerjisindən dinç məqsədlər üçün istifadə eləmək hüququ haqqı çatır. Amma bütün bu fəaliyyətlər yayılmama qanunu, yəni nüvə silahının yayılmaması qanunu çərçivəsində həyata keçirilməlidir və onu da qeyd eləmək istəyirəm ki, Prezident Obamanın da qeyd elədiyi kimi artıq tətbiq olunmuş sanksiyalar öz təsirini göstərmişdir və bunlar İran tərəfini, hökumətini danışıqlar masası ətrafına gətirməyə artıq şərait imkan vermişdir. We are determined to keep the pressure on Iran. Eric Rubin, Prezident İlham Əliyevin BP şirkəti ilə bağlı bəyanatına münasibətində isə dedi ki, iki tərəf arasında baş verənlərə müdaxilə etmək istəməzdilər. It would not be appropriate for us to insert ourselves between the government of Azerbaijan and BP. So bu onların öz arasında olan bir məsələdir, amma biz Azərbaycanda enerji hasilatının davam etdirilməsi və artırılmasına maraqlıyıq və buna dəstək göstərmək istəyərdik. Bildiyiniz kimi biz ilk olaraq qərb enerji şirkətləri ilə Azərbaycan hökuməti arasında bu əməkdaşlığın yaradılmasında öz dəstəyimizi və köməkliyimizi göstərmişik və hesab edirik ki, bu həm qərb şirkətlərinin, həm Azərbaycanın ortaq marağına və deməli mənfəətinə səbəb olmuşdur və hesab edirəm ki, bu hal-hazırda bu istiqamətdə çox böyük nəhəng potensial mövcuddur və bu potensialdan istifadə olunmalıdır və biz buna öz dəstəyimizi göstəririk. And our support is for that. Eric Rubin Ermənistanın münaqişə zonasında hava limanı açmasına dair suala cavab olaraq isə bildirdi ki, bu məsələ diplomatik yolla həll edilməlidir. O, ABŞ-ın ATƏT-in Minsk qrupunun həmsədr ölkələrindən biri kimi bu qurumun səylərini dəstəklədiklərini vurğuladı. We strongly support